hər bir müsəlmanın və mömin şəxsin həyatda ən mühüm sevdiyi və nifrət etdiyi mövzulardan biri Allah, Peyğəmbər və onun pak əhli beyti və əksi də düşmənlər olmalıdır. Bizim dinimiz bizə deyir, namaz qılırsan çox gözəl, oruç tutursan çox gözəl, həccə gedirsən, Allah yolunda ehsan verirsən, bunlar hamısı öz yerində. Amma bir qəlbinə də müraciət elə, bax gör kimi sevirsən, kimə nifrət bəsləyirsən. Bu çox mühümdür. Ola bilər namaz qılasan, ibadət əhli olasan, dindar, mömin, müsəlman adını daşıyasan, amma qəlbində həmin o Allah ki, ona ibadət edirsən, o Allahın düşmənlərini də sevəsən. Əksinə, Allah eləməsin. Allahın sevdiyi şəxslərə nifrət edəsən. Necə ki, Muaviyə Allahın lənəti olsun ona, siyasəti bu idi. Nəinki Həzrəti Əl-İslamı qoymurdu xilafətə, imamın haqqını qəsb eləmişdi, əlavə də insanların arasında həmin bu namaz qılanlar, həmin bu oruç tutanlar, adını dindar qoyanlara, həccə gedənlər, onların özü, onlara Muaviyə təbliğatının nəticəsində elə bir təbliğat aparılmışdı ki, onlar Muaviyəni sevirdilər, amma Allahın ən üstün bəndəsi Peyğəmbərdən sonra olan Həzrəti Əl-İslama isə nifrət edirdilər. Ən çox eşitdiyiniz hadisədə ki, daha bilirsiniz, təsəvvür edin, Peyğəmbərlə ilk namaz qılan şəxs Həzrət Əlidir. Peyğəmbərə ilk iman gətirən şəxs Həzrəti Əl-İslamdır. Uşaq yaşından Peyğəmbərin yanında olub. Bir an belə bütə sitayiş eləməyib, bir an belə Allaha şərik qərar verməyib, amma həmin Həzrət Əl-İslam ki, Peyğəmbərlə ilk namaz qılan şəxsdir, Muaviyənin Şamda apardığı təbliğatın nəticəsində cəmaat eşidəndə ki, Ramazan ayının 19-unda Kufə məscidində namazda Həzrət Əli səcdədə zərbətlənib şəhid olur, dedilər, o namaz qalırdı. Demədilər, hadisə düzdür, yalandır, doğrudan belə bir şey baş verib ya yox. Bunu demədilər. Sözləri buydu ki, o namaz qılırdı. Necə deyərlər, o məsciddə nə inirdi? O məsciddə nə işi var idi? Nəyin nəticəsində? Təbliğat. Həmin o təbliğat ki, bu günləri görürsən ki, bir mömin, Allah bəndəsi, Allah deyən bir adamı şərləyirlər, cibinə narkotika qoyurlar, həbs eləyirlər, cəmaata da təbliğat aparırlar ki, narkoman idi. İndi vay o adamın halına ki, bunu eşidə, bilmir, araşdırır, xəbəri də verən fasiqdir, ona inanır. Bir müddətdən sonra deyir ki, o belə deyilmiş, yazığı şərrimişlər. Ay qardaşlarım, Qur'an-ı Kərimə əsasən bilin, Həzrəti Yusuf Peyğəmbərə, Allahın salamı olsun, ona və bütün Peyğəmbərlərə şərrədilər. Özə nə ilə? Güya başqasının namusuna gözdük. Üzr istəyirəm ağsaqqallardan. Amma bir müddətdən sonra Yusuf Peyğəmbər özü pak və təmiz çıxanda, onun üstündən bu ittiham götürüləndə çoxları dedi ki, aba biz bu kişiyə başqa gözlə baxırdıq. Ona görə ehtiyatlı olun, dost və düşməni tanımaqda bəzən də bunların yerin əvəz edib dəyişməkdə sabah Allaha cavab verərsiniz. Allah Teala Qur'an-ı Kerimdə Mücadilə Sürəsinin 22-ci ayəsində görün nə deyir. Baxın. La təcidu qavmən yu'minuna billah vəl-yəvmil axir yuadduna mən haddəllaha və rəsulə. Peyğəmbər, sən Allaha axirət gününə iman gətirən elə bir adam görməzsən ki, o adam Allahın və Peyğəmbərin düşmənlərini sevsin. Bu adam Allaha iman gətirib, Peyğəmbərə iman gətirib. Onda nədir bu? Adı nədir? Müsəlmandır. Amma deyir, əgər bu mömindirsə, gərək əlavə də bunu ola, Allahın düşmənini və Peyğəmbərin də düşmənini sevməsin. وَلَوْ كَانُ آبَاءَهُمْ Onların atası olsa belə. وَاَوْ أَبْنَاءَهُمْ Övladları olsa belə. اَوْ اِخْوَانَهُمْ Qardaşı olsa belə. اَوْ عَشِيرَتَهُمْ Qohumları olsa belə. A, mənim atamdır. Olsun, atan Allahın düşməndir. Mənim övladımdır, doğum övladımdır. Övlad ataya şirin, valideynisi şirindir. Olsun, Allahla düşməndir. Qardaşımdır, qohum əqrabamdır. Olsun, qardaş, əgər mənim atam, qardaşım, övladım, qohumlarım belə Allahla düşmən olsa, Peyğəmbərlə düşmən olsa, əgər sən Allaha iman gətirmirsənsə, gərək onları sevməyəsən. Sonra Allah o adamları tərifləyir. Möminə baxı, doğma atası ilə
Bu adam razılaşmır ki, sən Allahın düşmənisən. Doğmaq qardaşı ilə yamandır ki, sən Allahın peyğəmbərin düşmənisən. Ulaika kataba fi qulubihimul iman. Allah onların qəlblərinə imanı yazmışdır. Va ayyadahum bi ruhin min. Allah onları öz tərəfindən olan bir ruhla kömək etmişdir, təyid etmişdir. Va yudkhiluhum cennat. Xoş adamlarla. Zarafat da elə atadan keçmək. Qohumların əksinə getmək. Qohum əqraba ilə yaman qalıb bu adam. Nəyə görə? Allaha görə. Allah onu behişdə daxil edəcək. Tecri min tahtihal anhar. Altından çaylar axar. Xalidinə fiha. O orada əbədi qalacaq. Bu maddi nemətləridir. Başqa nə verəcək Allah ona? Radiyallahu anhu. Allah ondan razı qalar. Və radu anhu. O da Allahdan razı qalar. Bə, ayənin sonuna bax. Ulaika hizbullah. Allahın dəstəsi. Hizbullah onlardır. Allahın firqəsi onlardır. Əla innə hizballah humul muflihun. Bilin, agah olun. Nicat tapanlarda, qiyamətdə nicat tapanlarda onlardır. Peyğəmbər oturmuşdu məsciddə öz ətrafında sahabələrlə. Nə gözəl hədisdir. Bu cümə namazında bir dənə bunu yadda saxlasınız. Bilsiniz ki, həyatda necə yaşamaq lazımdır. Bəsimizdir. Özə bu biz namaz qılanlara aiddir. Peyğəmbər üzün tutub sahabələrə belə dedi. İmanın ən möhkəm dəstəyi hansıdır? Bir daha sualı verirəm. Peyğəmbər üzün tutdu cəmiyyətdə ki, imanın ən möhkəm dəstəyi hansıdır? Bu ondan yapış, imandan yapışmısan. Sahabələr dedilər, Allah və Peyğəmbər daha yaxşısını bilir. Biri dedi, namaz. O biri dedi, zəkat. O biri dedi, oruç tutmaq. O biri dedi, həccə və ümrəyə getmək. Başqa biri dedi ki, cihad, Allah yolunda döyüş, müharibə, qardaş, qanun vermək. Peyğəmbər bütün bu deyilənləri eşidəndən sonra görün nə dedi? Baxın, likulli ma qultum fəzlun. Bütün bu deyilənlər ki var, dediniz, dəyərdir, fəzilətdir, yaxşıdır. Və ləysə bih, amma istədiyim cavab deyil, doğru cavab deyil. Bəs ən doğru cavab nədir? Bən namaz olmadı, oruc olmadı, zəkat olmadı, həzə getdim olmadı. Bəs bu imanın ən möhkəm yapışdığım nədir? Peyğəmbər gör nə dedi, Allahın salamı olsun ona və pak əhli beytinə. İmanın ən möhkəm dəstəyi Allaha xatir sevmək, Allaha xatir nifrət eləməkdir. Allaha xatir Allahın dostları ilə dost olmaq, Allaha xatir Allahın düşmənləri ilə düşmən olmaqdır. Namaz qılır da bu. 10 ildir namaz qılır, hələ də Allahın düşmənlərini sevir. Hələ də zalimlara qəlbində məhəbbət var. Yo, bu həqiqi iman deyil. Həzrət Əl-İslam görür nədir ağamız? Məbada Allahın düşmənləri ilə dostluq edəsən, ya da qəlbini Allahın dostlarından qeyrisinə bağlayasan. Çünki qiyamət günü hər kəs sevdiyi insanlarla birgə məhşər ayağına gələcəkdir. Gələrsən qiyamətdə deyirlər, get o zalimin zərgəsində dur. Niyə? Çünki onu sevirdin. Elə bir dünə sosial şəbəkədə ona baxırlar, o daha çox like alır. Tanınmış lider, tanınmış filan tanınmış. Yo, tanınmışla deyil. Sən gərək baxasan ki, bu Allahın dostudur ya düşmənidir. O da bizə deyiblər. Baxın. İstəyirsiniz, özünüzü imtihan edəsiniz, həqiqətən hansı şəxslərinəsiniz, qiyamət günü kimlərləsən, bir dənə qəlbini aç, bax, gör kimi sevsən. İmamlar deyir ki, daşı sevsən, daşına qiyamətdə gələrsən. Aç bir qəlbi, bax, bax, açıq da namaz qılıram, amma bir dənə qəlbi, bax, gör kimi sevirsən. O zalimlar var, ha? Xalqa, İslama, dinə, millətə zülm edirlər. Qəlbində onlara bu qədər məhəbbət varsa, vay halva. Bugünləri bizim müsəlman cəmiyyətində ən böyük mühüm məsələ budur. Bizim kimlənsə şəxsi düşmənçiliyimiz yoxdur. Bizim kimlənsə şəxsi qərəzliyimiz yoxdur. And olsun Allaha. Amma bir adam ki, gələ bizim birinci qibləmizi, Fələstini işğal eləyə, Qüds şəhərini, Allah Quranda o şəhəri tərifləyib, Məkkədən sonra ən üstün bir müqəddəs yaradcağımızdır. Gələ Fələstinləri, orada müsəlmanları öldürə, torpaqlarını işğal eləyə, onları ixrac eləyə, son bu 7 ayda 30 mindən çox insanı qətlə yetirə və bunu da gizlətməyə, fəxr eləyə, heç bir beynəlxalq qanunları qəbul eləməyə, heç bir dini, təşkilatı, heç nəyə qəbul eləməyə deyə əcəb eləm. İndi bunları sevmək olar, İsraili sevmək olar, İsraili sevən hökmü nə olar? Peyğəmbər sahabələrindən birinə buyurdu, ey Allahın bəndəsi, Allaha xatir sev, Allaha xatir nifrət elə. Allaha xatir dostluq elə, Allaha xatir düşmənçilik elə. Çünki Allahın məhəbbətini bunlardan başqa heç bir vasitə ilə qazanmaq mümkün deyil. İstəyirsən Allah səni sevsin, Allah qəlbə baxacaq. Hədisin ardı var. Son. Bir nəfər gəlib Peyğəmbərin yanına dedi, qiyamət barəsində mənə danış. Qiyamətdə nə olacaq? Peyğəmbərimiz qiyamətdən sorğu-sual eləyən kişiyə belə buyurdu. O günü üçün nə hazırlıq eləmişsən? Qiyamətdən soruşan adam
Qiyamət üçün nə hazırlamısan sən? Nə hazırlamısan? İndi bu kişi də görünən bu idi ki, elə ağıllı və imanlı kişi. Deyə mən namaz qılmışam, oruç tutmuşam, bu qədər həcə getmişam, bu qədər pul xərcləmişam. Qiyamətdən soruşur Peyğəmbər, dedi, qiyamət üçün de görüm nə hazırlamısan. Cavabında nədirsə yaxşıdır? Qiyamət günü Allaha və onun Peyğəmbərinə məhəbbətdən başqa bir əhəmiyyətli bir şey hazırlamamışam. Peyğəmbər buyurdu, bəs sən sevdiyin kəslə birlikdəsən. O da biz bugün deyirik, Allah şahiddir. Bundan qıldığımız namazlar, etdiyimiz savablar Allah bunları qəbulləsin. Amma Allah istəsə, bu savab əməllərdə bir şey tapar. Amma məhəbbətimiz xalis olsa, nifrətimiz Allahın düşmənlərinə həqiqi olsa, inan Allah ona dəyər verir. Bu günləri dünyada ən çox nifrət etdiyimiz, nifrət bəslədiyimiz ölkə Amerikadır. İsraildir, düzdür. Amma Amerikada neçə gündür universitet müəllimi şagirdlərlə qalxıb Fələstini müdafiə edirlər. Güya demokratiyanın beşiyi adlanan Amerika indiyə qədər neçə müəllimi universitet, biz o mən hansı universitetdən danışamışsa, Harvard universiteti, dünyanın ilk seçimində başda gələn universitetlərdəndir. Kolumbiya universiteti, 400-dən çox insan həbs olunub, müəllim və şagird. Bunlar nə edirlər? Deyirlər, Amerikada biz dövlət istəmirik, yox. Bunlar Amerikada dövlət çevrilişi edirlər, yox. Bunlar deyirdi, yəhudilərə qırın, yox. Bunlar deyirdi, Fələstində qətlamı dayandırın, İsrailə silah verməyin. Bu da demokratiya, tutun basın içəriyə. İndi bu Amerika gəlib mənə demokratiya danışa bilər? Namaz qılmır o. Çoxu müsəlman deyil. Amma onun qəlbində bir məhəbbət və nifrət var. O məhəbbət və nifrət bugün bizdə də olmalıdır. Görürsən ki, o adam müsəlman deyil, amma dünyanın ən böyük qətl törədən bir rejiminə, İsrailə nifrəti var. Amma bu isə namaz qılandır, mömündür. Bəzən görürsən ki, bu adam müsəlmandır. Görürsən ki, İsrailə yardım eləyir. Müsəlman ölkələri. Sonra deyir ki, biz müsəlmanıq. Məscid də tikirik sitsin. Yox, bunlara inanmayın. İnanmayın. Əsas məsələ bizim həyatımızda dostla düşməni ayırmaq, Allaha xatir dost olmaq, Allaha xatir nifrət bəsləməkdir. Əsas məsələ budur.